Batı Azərbaycan seçkilər və sonrası. İrandakı mübahisəli seçkilər sona çatdı və nəticələr də gözlənildiyindən fərqli olmadı. Ümumi qənaətə görə, heç bir ölçüyə görə seçki sayıla bilməyən və yalnız adı seçki olan bu nümayişdə Xameniyə və Sipaha 100% bağlı və tabe olan Yeni İslami Şura və xubrəgan mərzisləri formalaşdı. Heç bir iradəyə sahib olmayan məclislərin tək vəzifəsi var. O da Xamenin beyti və sipahdan gələn əmrləri təyid etmək və qanun kimi qəbul etməkdir. O cümlədən bu məclislər bağlı qapılar ardında təyin edilən və Xameneinin ölümündən sonra yeni lider olacaq şəxsi gözü bağlı təyid edəcəklər ki, o da İddialara görə, böyük ehtimal ilə Khameninin oğlu Mütəbə olacaq. Bütün mənzərəni cüzui ilə görəndə və yaşamının bütün sahələrində inanılmaz çətinliklər çəkən ölkə vətəndaşları isə təbii olaraq bu seçkiyə çox az maraq göstərdi və seçki böyük ölçüdə vətəndaşlar tərəfindən təhrim yaxud boykot edildi. İki qat, üç qat zülm və ayrı-seçkiliyə məruz qalan qeyri-fars millətlərdə isə bu boykot daha da kəskin oldu. Başda Xamenei olmaqla bütün rejim orqanları ısrarla deyirdilər ki, bu seçki rejimin məşruiyyəti, yəni legitimliyi üçün bir referandum mahiyyəti daşıyır və seçkidə iştirak nə qədər çox olarsa, o qədər xalqın rejimə dəstəyi bəllə olacaq. Sətki dən sonra rejim sətkiyə qatılma 100% elan etdi. Rejimin verdiyi rəqəmi doğru qəbul etsək belə, bu o demək olur ki, vətəndaşların 60%-i rejimi məşru qəbul etmir. Onu da qeyd etmək gərəkər ki, təcrübə göstərib ki, İran rejimi hər zaman statistikal saxtalaşdırır. Bu səbəblə bu 40 rəqəminin də Doğru olmadığı hər kəs tərəfindən qəbul edilir. Uzmanların dediyinə görə, cərcəş katılın %30-un altında olub və hətta bir çox böyük şəhərdə katılın %10-un altında qalıb. Yəni rejimin öz ölçüsü ilə baxılırsa belə, rejim artıq vətəndaşların çoxluğu tərəfindən məşru qəbul edilmir. Buisa İran İslam rejiminin diktator, totalitar və xalq dəstəyindən yoxsun bir rejim olduğunu bir cəhdi daha isbat etmişdir. Cənay Azərbaycan baxımından isə demək olar ki, səskiyə yanaşma eyni olub. Türk millətinin əksəriyyəti tərəfindən heç bir şəkildə məşru bir hakimiyyət kimi qəbul edilməyən rejim Cənneyi Azərbaycan və digər türk bölgələrində millətindən səs ala bilməyib. Təbriz, Urmu, Zəngan, Ərdəbil, Qəzvin, Həmidan, Astara, Cərc və Tehran kimi türk nufusunu təxlik təşkil etdiyi böyük şəhərlərdə seçkiyə iştirak bir çox hallarda 10 belə olmayıb. Yalnız rejim türdləşdirməyə çalışdığı Batı Azərbaycan vilayətində yeni bir çirkin oyun səhnəyə çıxardı. Millət tərəfindən sevilən və qəbul görən heç bir şəxsin seçkidə aday olmasına müsaide etməyən rejim, özəlliklə Urmu şəhərində bir sıra terror yalanısı Çürt və Manqurt Türk adayları qarşı-qarşıya qoyaraq çalışıb ki, etnik qarşıdurma vəziyyəti yaradaraq xalqı sandıq başına çəksin və sandıqları doldursun. Belə bir vəziyyətdə Bir sıra günə Azərbaycanlı siyasi fəal bu düşüncəni müdafiə edirdilər ki, "Batı Azərbaycanda nə olursa olsun, xalq səs verməlidir və terror yandaşı hürtlərin məclisə getməsinin qarşısı alınmalıdır." Qarşı tərəfdə isə bir sıraları bu düşüncəni savunurdular ki, "Rejimin oyununa düşməmək lazımdır." İllərdir ki, rejim eyni oyunu oynayır və eyni bahanə ilə xalqımızı sandıq başına çəkir. Amma əməldə nəticə dəyişmir və rejim öz çirkin oyunlarına davam edir. Urmu və digər batı Azərbaycan şəhərlərindən sözə türk millət vəçilləri çıxdığı zamanda, rejimin bütün anti-Azərbaycan və anti-Türk siyasətlərini yürüdüb və özəlliklə batı azərbaycanda çürdləşdirmə siyasətini göz görə-görə həyata keçirib. Batı Azərbaycanın sözdə millət vəkilləri isə nəinki heç bir etiraz etməyiblər, tam tərsini, rejimin işini asanlaşdırıblar. O, o yüzdən rejimin oyununa düşməyə, davam etməyin nə məntiqi var? Seçki öncəsində hər iki baxış çündə çağırışlar və bəyanatlar verildi. O cümlədən bəzi Güney Azərbaycan təşkilatları xalqı seçkiləri tam boykot etməyə dəvət etdilər. Seçki günündə isə ortaya çıxan fakt bu oldu ki, Türk millətinin əksəriyyəti ikinci görüşü mənimsəyib. Çünki xalq bir y yandan rejimin oyunlarının fərqində, digər y yandan isə İqtisadi, siyasi, ictimai və mədəni alanlarda həqiqətən canı boğazına yığılıb və gedib səs verərək rejimin dəyirmanına su tökmək istəmir. Hər halda millətimizin təqdiri və qərarı bu yöndə olub və təbii ki, millətin qərarını saygı duymaq lazımdır. Bu arada isə terrorçu və mafiyaçı çür dəsələri sipahın yardım və dəstəyi ilə eləcə də müəyyən saxtaçarlıqlarla iki terror yanlısı adayın millət vəkili olmasını sağladılar. Yəni tarixdə 3 dəfə iki terror yanlısı çür Urmu şəhərinin millət vəkili oldular. Təbii ki, məşru olmayan rejimin, məşru olmayan və heç bir ixtiyar olmayan məzlisində. Əlbəttə Aydındır ki, belə bir millət və çilliyinin nə millətimizin və nə dünya ictimaiyyatının gözündə heç bir dəyəri və etibarı yoxdur. Yalnız bu durum İran rejiminın Azərbaycan türk millətinə qarşı necə çirkin oyunlar oynadığını açıq-aşkar ortaya qoymuşdur və millətimizə tam bir uyarı və xəbərdarlıq olmuşdur ki, İran rejiminın çirkin oyunlarının qarşısında oyaq və tədbirli olmaq lazımdır. Digər yandan İran rejimin planlarının batı Azərbaycanda suya düşməsi rejimi ciddi şəkildə əsəbləndirib. Bu səbəbdən rejim orqanları çalışırlar ki, bu setki məsələsini Azərbaycan milli hərəkətinin içində bir bohrana dönüştürsünlər. Bir halda isə batı Azərbaycanın Çürdələştirilməsi məsələsində əsas sorumlu İran şəhərçi terrorist qrupların ittifaqıdır və millətimiz əsas gücünü bu şər ittifaqına qarşı yönləndirməlidir. Rejim orqanları çalışırlar, topu İran şəhərçi terrorçu ittifaqının sahəsindən çıxarıb milli hərəkatın sahəsinə atsınlar ki, millətimizin gücü və enerjisi boş daxili davalar ilə hədar olsun. Təbii ki, rejim keçmişdə buna nail olmayıb. Bundan sonra da olmayacaq. Milli fəallarımızın siyasi təcrübəsi artıq belə şeylərə imkan vermir. Hər halda İran rejiminin himayəsində yaranan İran şəhərçi terrorçu şər ittifaqının, Batı Azərbaycanla bağlı çirkin planı artıq tam şəkildə ortaya çıxıb. Uzun illərdən bəri Cənay Azərbaycanı ciçildib. Türkiyə və Xəzər sahəsindən ayırmaq istəyən İran rejimi 2-ci Qarabağ müharibəsindəki strateji məğlubiyyətindən sonra batı Azərbaycanda tam hücuma keçib. Rejim artıq batı Azərbaycanda sadəcə çürt valilər deyil, çürt millət vəkilləri də təyin edir. Həmən rejimçi illərdir PKK kamplarının və çürt cinayət mafiyalarının Batı Azərbaycanda yuvalanmasına imkan və dəstək sağlar və Batı Azərbaycan şəhərlərində onlara hər cür mali, dojeistik, sağlamlıq və sayr imkanlar təmin edir. Unutmayaq ki, rejim həmin bu altyapını Ermənistan və Qarabağ-a terrorçu görmək üçün bir baza kimi istifadə edirdi. Və nəyazıq ki, bütün bunlar cüya türk olan millət vətəkilləri, cuma imamları və sayr manqurd rəsmilərinin göz önündə olub. Xüsusilə son seçki nümayişi ilə rejimin tirçim planlarının üstü tam şəkildə açılmışdır və artıq kimsə millətimizin gözünü boyaya bilməz. Artıq rejime qarşı ciddi dirəniş göstərmənin zamanı çatmışdır.